Baş Narkotiklərlə Mübarizə İdarəsi və Göyçay rayon polis şöbəsinin əməkdaşları narkotik vasitələrin kultivasiyası, onların qanunsuz dövriyəsi ilə məşğul olan şəxslərə qarşı birgə silsilə əməliyyatlar keçiriblər. Əməliyyatlar zamanı 6 nəfər saxlanıb və ümumilikdə 17 kilogramdan artıq narkotik vasitə və psixotrop maddə dövriyədən çıxarılıb. Daxil olmuş məlumat əsasında polis əməkdaşları Göyçay rayonunun Bığır kəndində narkotik tərkibli bitkilərin kultivasiyasında şübhəli bilinən keçmiş məhkum Azad Cəlilovu saxlayıblar. Onun yaşadığı ünvana baxış keçirilən zaman həyətyanı sahədəki istixanada pomidor şitillərinin arasında agrotexniki qulluq göstərilməklə yetişdirdiyi 269 ədəd çətənə bitkisi, eləcə də 200 qramdan artıq qurudulmuş marixuana qablaşdırılaraq maddi sübut kimi götürülüb. Digər əməliyyat tədbiri nəticəsində isə əvvəllər məhkum olan rayon sakinləri narkotik vasitələrin qanunsuz dövriyəsi və xuliqanlıq cinayətlərinə görə 20 il məhkumluq həyatı yaşayan Polad Qəribov və Nicat Hacıyev saxlanılıb. Şəxsi axtarış zamanı saxlanılanların hər ikisindən külli miqdarda heroin aşkarlanıb. 6 dəfə tutulmuşam, 3-ü xuliqanlıqla olub, 3-ü narkotiklə. Ümumilikdə 20 il həbs yatmışam. Mən bu səfər də üstümdə külli miqdarda narkotik. Bir 10 ildir bu narkotik istifadə edirəm. 3 il bundan qabaq məhkumluğum olmuşdu, il yarım. 1-2-3 gündə bundan qabaq həmən formada yenidə istifadə eləmək istəyirdim. Üstümdə olan moment polis nəfərləri tutdular. Göyçay şəhər ərazisində keçirilən başqa bir əməliyyat zamanı isə daha 3 nəfər. Əvvəllərdə narkotik vasitələrin qanunsuz dövriyəsinə görə məhkum olunan Nəriman Rəhimov, Qabil Pirəliyev və Elvin Məmmədov tutulublar. Onlardan heroin və psixotrop maddə olan metafetamin götürülüb. Nəriman Rəhimov ifadəsində üzərindən aşkarlanan narkotik vasitəni sosial şəbəkədə tanış olduğu əcnəbi narkotacirdən onlayn yolla 200 manata aldığını bildirib. Bir dənə İranlı ilə tanış olmuşam. Adını bilmirəm, mən də baba deyirdim. Heçsinə 200 manat pul dediyi yerə qoymuşam. Mən də qeyb oradan onu götürmüşam. Faktlarla bağlı cinayət işi başlanılıb və saxlanılan şəxslərin hər biri barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbirlər seçilib. Aqil Əsədov, Nərmin İbrahimova, Göyçay.